Hazırki dövrdə elmimiz, akademiyada aparılan elmi tədqiqat işləri olduqca maraq kəsb edən sahələri əhatə edir. Bu çox vacib məsələlərdir. Məsələn, günəş bateriyalarının alınmasıdır. Yeni foto keçiricilik materiallar, hansı ki onlar istilik günəş enerjisini elektrik enerjisindən keçirilir. Və yaxud da kimi elektrik materialların alınması sahəsində tədqiqatlar aparılır. Laboratoriyada, bizim laboratoriyamızda bu sahədə də tədqiqatlar işlər aparılır. Yenə deyəm ki, ən çətin cəhətimiz bizim maddi cəhətdən, yəni maddə, tutaq ki, təchizat cəhətdən, cihazların alınması cəhətdən çətinlik çəkirik. Buna görə də dövlətimizdən xahiş edirik ki, bu sahəyə ayrılan məvacibi də artırsınlar. Və bizə müasir dövlət, xarici dövlətlərdə olduğu kimi müasir cihazların alınmasını təmin edə bilər. Biz məqalə yazandı, məqaləni göndəririk. Elə şeylər olur ki, köhnə biz tədqiqat metodlarının aparanda deyirlər ki, bu cihaz yaramadı. Bizə lazımdır elmin inkişafını, daha da yeni kadrların yetiştirmək üçün birinci növbədə bizə lazım olan avadanlar, cihazlar lazımdır. Mən deyərdim ki, son zamanlar inkişafımızda bir 10 ildən artıqdır, maddi təminat yoxdur. Hamı ödəndə deyib pul yoxdur. İzahat vermək də olmur ki, məsələn, nəyə görə pul yoxdur, yəni, yuxarıdan verdir, verilmək onu biz bilmirik. Amma yenə deyirəm ki, yuxarıdan verdiyinizdən xarş edirəm ki, elmə ayrılan o büdcəni artırsın və nəzəriyyətdə olsun ki, hansı cihazlara alınır. Sovet hökumətinin vaxtında belə idi, cihaza ayrılan pulu heç kəs mənimsəyə bilməzdir. Ancaq cihaz alınmalıdır. Bax, cihaza ayrılan pul ayrıca verilsin. Bir də maddi vəziyyətimizin yaxşılaşmasını istəyirik. Məsələn, mən də profesorum, universitetdə də profesorum. Onlar 1200 manat alır, mən alıram 70 manat alıram, təzə artımı. Əlbəttə, bunlar istəyərdik ki, bir qədər çox fərqlənməsə də, biraz fərqlənsin də, az fərqlənsin. Yəni, siz deməksiniz ki, əgər biz bir yerdə olsaq, daha da güclü olaq da? Əlbəttə, bir yerdə olsaq, güclü olaraq. Prezidentimizin müsbət cəhətlərində və həmişə qeyd edəmişəm, həmişə nəzərimdədir mənim. İnkişaf var, inkişaf bilsin nə tərəf ola bilər. Zavodlar, fabriklar açılmalıdır. Bakı şəhərində mən özüm zavoddan gəlmişəm. Deməli, dərib imalı zavodunda işləmişəm, oradan gəlmişəm. Sonra maşın qarma zavodu, Lendada maşın qarma zavodu, o da bir ildə orada işləmişəm. Sonra akademiyaya gəlmişəm. Hətta mənim şəkillərim vəzifdə var idi o vaxt. O da fərq edirəm ki, mən yaxşı işçi olmuşam, həm oxuyuq, həm də işləyə-işləyə müəyyən nəaliyyətlər əldə edəmişəm. Yenə də deyirəm ki, bu cəhəti nəzərə alaraq, zavodlar, fabrikalar açılsın. İndi bizdən tələb olunur ki, tətbiq lazımdır. Tətbiq üçün cihaz qarma zavodları lazımdır. Məsələn, günəş bateriyalarını neyə xaricdən alırıq? Biz önümüzə təmin edə bilərik təbiz. Baxarıq, hansı maddə tərq olunur, maddə üzərində tədqiqatları genişləndirək və daha da effektli, yəni daha səmərəli günəş bateriyaları əldə etmək var. Hazırda xaricdə 42%-ə qədər günəş bateriyalarının faydalı işləm salı var. Biz də buna çalışıb daha da onu artıra bilərik. Bu mənada mən deyirəm. Yəni bizdə o potensial var və o resurslar var. Resurslar var, ancaq deyirəm ki, qayğı lazımdır. Diqqət lazımdır akademiyaya, elm sahələrinə qayğı lazımdır. Bizə niyə cihaz qayma zavodu olmasın bizdə? Bütün xarici ölkələrdə, onların nəzdində əvvəlcədən dövlət kömək edirdi. Sonra bunlar inkişaf edətdirib, böyük büdcələri var. Oxford Universitetinin 82 milyard büdcəsi var. Biz də istəyərdik, onların hətta əhatəsində nə var? Kənd təsərrüfatı sahələri də var. Yəni, o büdcəyə kənd təsərrüfatına da kömək edə bilmək olar. Bu mənada mən deyirəm ki, xarici bu elmlə məşğul olan adamlar yerini nəzərə alsın. Təşəkkür edirəm. Sağ olun.